Ermənistan ordusunun Kəlbəcəri atəşə tutması artıq bir ənənə almalı. Azərbaycan ərazisinin davamlı olaraq Ermənistan tərəfindən atəşə tutulduğu saatlarda İran İslam Respublikasının Ali Milli Təhlükəsizlik Şurasının katibi Əli Şamxani İrəvanda Ermənistanın Təhlükəsizlik Şurasının katibi Armin Qriqoryanla necə deyərlər təhlükəsizlik mövzusunu müzakirə edib. Budur absurdluğun son həddi. Çünki təkcə Azərbaycana deyil, elə bütün qonşularına hər mənada təhlükə olan Ermənistanla bu mövzuda danışmağın özü belə acı gülüş doğurur. Əslində Ermənistana yox, Azərbaycana gəlməliydi Şamxani həzrətləri. Qarabağa getməliydi, erməni işğalının vurduğu zərbələri gözləriylə görməliydi. Dağıdılan məscidlərə yaxından baxmalıydı. Sumlanan qəbristanlıqlarımıza, qızıl axtaran vandalların dağıtdığı, viranə qoyduğu qəbirlərə sındırdığı başdaşlarına baxıb, Tehrana qayıdanda əgər cürəti çatırsa, biz müsəlman qonşularımızla bağlı siyasətimizdə səhvə yol vermişik etirafını etməliydi. Amma o gedib ərazi bütövlüyü ilə bağlı İranın mövqeyini İrəvanda ifadə edib. Unutmamışıq və unutmadıq Azərbaycan ordusu torpaqlarımızı İşğaldan azad edərkən Tehrandan davamlı şəkildə necə deyərlər Ermənistanın ərazi bütövlüyü İran üçün qırmızı xəttdir bəyanatlarını. Əli Şamxani hələ İrəvana gələrkən jurnalistlərə demişdi ki, İran regionunun geosiyasətində dəyişikliyə səbəb olan istənilən addımın əleyhinədir. Maraqlıdır bu bəyanatı 2020-ci ilin 27 sentyabrına qədər niyə eşitmədik? 2 il əvvəl elə iyul ayında Ermənistan ordusu Tovuz rayonu istiqamətində hücuma keçdi, amma Tehrandan heç bir səs çıxmadı. Nikol Paşinyanın Tehrandakı Ararat İdman klubunda Qarabağ Ermənistandır şüarını səsləndirməsini, eyni iddianın əks olunduğu plakatın qarşısında şəkil çəkdirməsini və İranın bu həyasızlığa heç bir reaksiya verməməsini də unutmadıq və unutmarıq. Bax, beləcə İran rəhbərliyindəki Ermənistan sevgisi bitib tükənmək bilmir ki, bilmir. Təbii ki, bunun xeyri səbəbləri var. Elə səbəblər ki, İran İslam Respublikasının məscidləri dağıdan, Allahın evində inək donuz saxlayan ermənilərə münasibətini dəyişmir əksinə getdikcə, mehri məhəbbətini daha da artırır. Təsadüfü deyil ki, Armin Qriqoryan Ermənistan-Azərbaycan münasibətlərinin nizamlanmasından bəhs olunduğunu, ancaq dəhlizlə bağlı hər hansı bir məsələnin müzakirə olunmadığını iddia edir. Əli Şamxani isə məhz bu kontekstdə dövlətlərin ərazi bütövlüyü və sərhədlərinin toxunulmazlığı prinsiplərinə hörmət edilməli olduğunu bildirir və nə qədər qəribə də olsa dolayısıyla ilə İran Zəngəzur dəhlizinin açılması məsələsinə ərazi bütövlüyünün pozulması kontekstində yanaşır və elə buradaca xoruzun quyruğu görünür. Rusiyanın belə açılmasında maraqlı olduğu Zəngəzur dəhlizinə pərdə arxasında mani olan əsas qüvvənin kim olduğu ortaya çıxır və tərəflər dialoqu davam etdirmək üçün növbəti dəfə Ermənistan-İran sərhədində görüşmək barədə razılığa gəliblər. Maraqlı gəlişmələrdir. Bundan əvvəl də xeyli mesajları olub. Torpaqlarımızı işğaldan azad etdiyimiz 44 gün ərzində də İran quru qoşunları komandanlığı Araz boyunca zirehli texnika, artilleriya, çoxsaylı şəxsi heyətin iştirakı ilə Azərbaycanla sərhəddə Xeybər Fatihləri hərbi təlimlərinə başlamışdı. Belə təlimlər niyə 1992-ci ilin 8 mayında elə Tehranda Ermənistan-Azərbaycan danışıqlarının keçirdiyi gün Şuşa şəhərinin işğal olunmasının qarşılığında keçirilməmişdi. Axı, bu işğal həm də İranın vasitəçilik siftəsinə tükürmək idi. Amma İrandan Ermənistana nəinki təpki olmadı, hətta Şuşadakı yuxarı gövhər qalan məscidinin tarixi görünüşünü İran şirkətləri təmir adı ilə dəyişdirməyə çalışdılar. Tehrandaşlar susdular təbii ki. Nə qədər acı da olsa işğal dövründə İran bircə dəfə də belə olsun ordusunu Araz sahilinə toplayıb, müsəlman qonşusunun ərazilərini tarmar edənlərə sərt sifətini göstərmədi. Elə buradaca dövlətimizin başçısı İlham Əliyevin haqlı iradı yada düşür. Stat, niyə ermənilər Cəbrayıl, Zəngilan və Füzulidə olarkən heç bir təlim keçirilmirdi? Niyə biz bu torpaqları azad edib 30 illik əsarət və İşğala son qoyandan sonra təlimlər keçirilir.
Zaten sonu belli, cevapsız suallar çok. Üstelik işgal dövründe İran Ermənistanla araz sayından müştərək istifadə ilə bağlı anlaşmaya getdi. Arazı adlayıb Azərbaycan ərazisinə keçən maşınlarla Qarabağdan nələr daşıdılar illər boyunca. Son olaraq İran İslam Respublikasının Ali Milli Təhlükəsizlik Şurasının katibi Əli Şamxani və başqa İran rəsmilərinə bir xatırlatma. Gəncənin dinc sakinlərinin yatdığı yerdə qətlə yetirən terrorçu ölkə ilə təhlükəsizlik məsələsini müzakirə etmək heç bir ölkənin rəsmisinə yaraşan hərəkət deyil, xüsusilə də müsəlman ölkənin təmsilçisinə. Necə deyərlər, bu Allaha da acıq gedər, bəndiyə də.